sona çatmaqdadır. İsveç idmançısı Loran Gruninger'in çıxışına verilən qiymət 28.3 bal və bu nəticə ilə o hələlik ilk 8-likdədir. Bu isə Yekaterina Vedeneyevadır. Slovenya gimnastı topla hərəkətləri yerinə yetirəcək. Halqa ilə bir qədər uğursuz alındı gimnastın çıxışı. Ama uğursuz deyəndə 29.450 bal. Daha yüksək ola bilərdi. Bir köbut səhvə yol verdi. Ama bu nəticə daha yüksək ola bilərdi. Topla düşünürəm ki, öz nəticəsini daha da yaxşılaşdıracaq. Ola bilərmi ki, idmançılar elə bir ilk 8-yə daxil olmağı öz qarşılarına məqsəd qoydu? Bəli. Bu məqamda ən, yəni qarşıya qoyulan məqsəd vəzifə elə məzbudur. Bəli. Yekaterina Vedeneyeva da öz çıxışını yekunlaşdırdı. Düşünürəm ki, topla çıxışı daha uğurlu alındı gimnastın. Ən azından köbut bir səhvə yol vermədi. Ümumiyyətlə, topla hərəkətlərdə sizin qeyd etdiyiniz